Hər vaxtınız xeyir olsun əzizləyicilər. İkinci bugünə olan oyunumuz Jazel Geyim FC ilə topçular komandasıdır. Jazel komandası bizdən sol tərəfdə qırmızı geyimdə çıxış edir və topçular isə sarı geyimdə çıxış edir. Heyətləri təqdim edək Jazel komandasında. Qapıda Anar Şulgin 9, Elçin Abbasov 28, komandanın kapitanı olan İlqar Əkbərov 33, Elçin Heydarov 50, Vasif Quliyev 67, Fuad Məmmədov 85, Rüfət Əhadovdur. Topçularda isə qapıda Kamran 14, Agil 3, Novruz 9, Murtuzəli 10, komandanın kapitanı Ceyhun 4, Samir Abulayev 11, Samir Məmmədovdur. İndi hal-hazırda Jazel komandası topla oynayan tərəfdir. Qapıya doğru zərbə 33 nömrədən gəldi. Elçin Heydarovun zərbəsiydi bu. Təhlükəli epizodlardan bol olacaq bu oyunda. Heydarov. Çəcəkdə az qalsın 3 nömrə onun üçün Uğruzdan, amma alınmadı. Türmə bu dər izyalı alınmadı bu epizodda. Murtuzəli istiqamətində götürülmüşdü top. Heydarov. Müfət Əhədovun ötürməsi idi bu. Fuad Məmmədov burada komandolaşını ötürür. Elçin Abbasov. Heydarov. Paz bir ötürmə burada. Samir Abdullayev kritik toxunuş elədi. Topçuların da əslində zəngin heyəti var. Xüsusilə də böyük futbol turnirlərindən birində az çəkməyəcəm. Böyük futbol turnirindən birində məhz gümüş mükafatçısı olan Samir Abdullayev də var topçuların heyətində. Mini futbolda demək olar böyük turnirlərdə tez-tez iştirak edən simadır və bir neçə çempionluq və gümüş mükafatlarla zəngin oyunçudur. Təbii ki, bu da topçulara sərf edən transferdir. Abdullayev də top. Geriyə doğru oynadı Abdullayev. Agil. Ceyhun. Yenidən Agil. Komanda ulaşını ötürür. Novruz topladı. Agil. Kamerana qədər top qayıtdı. Onun ötürməsi isə İlqar Əkbərov topu uzaqlaşdırmağa çalışır. Və out topçuların. Topçular adətən futbol camiyəsində belə desək, Premier Liqa komandalarına olan Arsenala belə deyək, şamil edilir. Turnirin Arsenalıdır demək olar. Topçular komandası. Sürətli hücumlara çıxma qabiliyyəti var. Əks hücuma da əla çıxırlar. Amma Jazel də təbii ki, heç də ondan geri qalmır. Bundan öncəki turnirdə də Amatör Futbol Liginin digər turnirində səhv etmirəmsə gümüş və ya bürünç mükafatçı idi. Burada əla zərbə indirmişdi Abbasov. Qapı dürəyini nişan aldı. Yan xəttdən topu oyuna daxil edəcək Jazel komandası. Daha bir out. Rüfət Əhədov. Elçin Heydarov. Heydarov elə bir zərbə indirdi ki, qapısı heç bilmədi nə etsin o epizodda. Top üstünə gəlirdi. Anidən istiqamətini sanki dəyişdi top. Beləliklə, Jazel 1, topçular 0. Mükəmməl zərbə idi. Çox baxımlı bir qola imza atdı Elçin Heydarov. Bu da top 10 qola bəlkə də turun daxil ola bilər. Xüsusilə də Zıx City-nin oyununda da gözəl bir qol görmüşdü. Komandan kapitan olan Elvin Mustafayevdən. Bu qol da heç ondan geri qalmır. Çox baxımlı qol idi. Fuad Məmmədovun zərbəsi qapıdan aralı keçmişdi. Yenidən Heydarov topladı.
Komandalarını yaxşı gördürür. Fədih Ağadov sağ cinahda dəyişir hücumuz cinahını. Fuad Məhmədov topladı. Fuad Məhmədovdan Heydarov istiqamətinə. Heydarov! Və top, səhv etmirəmsə, 3 nömrəli oyunçunun Oğruza dəydi və qapçı indi top oyuna daxil edəcək. Kamran. Novruz. Heydarov pressing tətbiq edir orada. Ceyhun. Abdullayev. Sağ cinahda doğru ötürür. Ağgil topladı. Abdullayev indi boşda özü də top istəyirdi. Onun istiqamətində ünvanlanmışdı top, amma Abbasov topu meydandan çıxara bildi. Murtuzəliyə. İkisi var, amma Kobud da oynayıb. Bu episodda hakim Rafət Əlizadənin fikrincə Murtuzəli və cərimə zərbəsini yerinə yetirdi Jazel. Əhədov. Oxunuş var Abdullayevdən. Yan xəttdən Jazel topu oyuna daxil edir. Jazel komandası hesabda hələ də öndədir. İlçin Heydarovun möhtəşəm qolu ilə. Rüfət Əhədov. Komandolaşını ötürdü. Fuad Məhmədov topladı. Heydarov. Oradan ötürməsi alınmadı və Kamran topu indi dərhal irəli atacaq. Haqil. Abdullayev solucanda top istəyir. Abdullayev topladı. Ara ötürməsi yaxşı alındı, amma Ceyhun burada başa düşmədi. İndi qapçı Anar Şulgin xeyli irəliləmişdi topla. Elçin Abbasov. Oxunuş var və out. Jazel komandasında. Heydarov. Fədi Əhədov geriyə doğru oynayır. Anar Şulgin. Arxında var. Əhədov. Əhədov. Sərt toxunmuşlar topa. Hakim davam işarəsi verir. Ceyhun. Yenidən Ceyhun. 9 nömrəli oyunçunun zərbəsiydi bu. Murtuzəlinin zərbəsi qapının üstündən keçir. Anar Şulgin topa oyuna daxil edir. İlqar Əkbərov. Abbasov. Şulgin. İlqar Əkbərov. Komandan kapitana. Rüfət Əhədov indi topladı. Yenə də səhvə yol verir, amma səhvini düzəltdirmiyorlar. Amma yenə də pressing tətbiq edirdi Novruz. Az qalsın istəyinə nail olacaqdı. Uzaqdan zərbə Anar Şulgin. Zərbəni dəf edə bilsə də topu götürə bilmədi. Qüvvətli vurmuşdu bu episodda Novruz, amma hakim oyunu saxlayır. Cərimə zərbəsini yerinə yetirdi Jazel komandası. Abbasov. İlqar Əkbərov. Heydarov. Topu komandolaşını ötürür. Fuad Məhmədov. Abbasov. Fuad Məhmədov. Abbasov. Ceyhun sol cinahda doğru oturur. Novruz. Ceyhun. Ağil. Məhmədov. Ceyhun. Murtuzəli. İçinə basıb var qarşısında. Oxunuş var və fal. Başa qapıya doğru zərbə indirmək istədi. Burada canlı səhddə top deyildi. Üzərinin zərbəsindən sonra. Toxunuş var idi burada. Səhv etmirəm, Anar Şulgin. Bəli, kircən zərbə. Ağil və Anar Şulgin. Bu bucaqdan qapı istiqamətinə zərbə indirdi. Ağil. Anar Şulgin də bu epizodu gözləmirdi açığı məncə.
Aha, bir kuvvetli zərbə ve yine anarşılık in. Dəfə Novruz. Oradan da topçular komandasıdır. Həqiqətən də çərçivəyə birbaşa. Əksər epizodlarda fikir verirəm ki, zərbələri gedir. Neçinə basıq. Riske getmir, top meydandan çıxarır. Üçüncüdən zərbə olacaq. Zərbə olacaq mı? Yox. Avruzun zərbəsi qapıdan keçir. Artıq Elçin Abbasov təhlükəli bucağı belə desək bağlamışdı. Əslində buna görə də başqa çıxış yolu yox idi. Nigar Əkbərovdan top meydan çıxan tərk edir və out. Meydanda qalır top. Murtuz Əli. Avruz. Ağgin. Samir Abdullayev. Murtuz Əli. Karşısında İlqar Əkbərov var. Sıyrıldı ondan. Zərbə indirəcək mi? Və gol! Murtuz Əli hesabı 2-2 edir. Yenidən oyunda tarazlıq bərpa olur. 1-1. 1-1. Bəli, 1-1 edir. Eydarov. Abbasov. Heydarov yan xəttin topu oyuna daxil edir. Hələ ki komandasında yeganə qolun müəllifidir. Murtuz Əli yenidən topladı. O da məhz topçularda yeganə qolun müəllifidir. Fuad Məmmədov. Heydarov. Əhədov. Elçin Abbasov əla gördü. Abbasov. Abbasov və zərbə bir xeyli qeyrdəyə qalınır. Kamran topu oyuna daxil edəcək. Hagil. Novruz. Kamran. Bələr iki tərəf iki dəfə faul edib. Həm hesabda bərabər səviyyədədir oyun, həm faulların sayında, məsələn, faul sayını az öncə sizlərə səhvən təqdim etmişdim. Hesab isə hələ ki 1-1-dir və indi Kamran da Fuad Məmmədovun zərbəsini əla dəf edir. Yan xəttdən topu oyuna daxil edir Şasel komandası. İndi isə topçular Ceyhun. Topu komanda başını ötürür. Agil topladı. Kamran. Yenidən Agil. Novruz. Samir Abdullayev. Ceyhun. İlqar Əkbərov əl oynayır. Heydarov. İlqar Əkbərov. Oynayan tərəfli topçular komandası Abdullayev. Fədəhədov topu təhlükəli nöqtədən uzaqlaşdırdı. Burada Abdullayevin presingi var, Fuad Məmmədov var. Və faul. Çabud oynadı. Həkimin fikrincə indi İlqar Əkbərov topladı. Özü zərbə indirir. Burada Kamran. Bu da çətinlik çəkmədi. Novruz. Ceyhun komandanın kapitanıdır. Kamran. Novruz. Abdullayev. Də qalır və faul. Samir Abdullayev topun arxasında da cərimə zərbəsi məhz o yerinə yetirəcək. Başında cəmi 2 nəfər, 3 nəfərdən əhdəli ibarət canlı səhət qurulub. Abdullayev! Abdullayev 3 nəfərlik canlı səhətdir.
Necə yardı Abdullayev? Hesab 2-1 olur. Jasel 1, topçular 2. Bax, bu oyuncudan mən danışırdım. Çox təhlükəli. Hiləgər zərbələri var, hiləgər ötürmələri var. Bir sözlə desək, təcrübə toplusudur Samir Abdullayev. Komandasının oyununda da, nəticədə də, belə desək, öz əksini göstərdi. Topu Jasel komandasında Vasif Quliyevdədir. Hələ də Vasif Quliyev topladı, zərbə indirmək istədi. Burada Aqilə dəydi son olaraq, səhv etmirəmsə. Top yan xəttdən Jasel top oyunu daxil edir. İlçin Abbasov. Kimədə səhvə yol verirlər. İndi Murtuzəli keçməyə cəhd edir. Burada Rüfət Əhədov əl oynayır. Fuad Məmmədov. Məmmədov. Qarşısında Ceyhun var. Əla sıyrıldı Fuad Məmmədov. Topu meydanda saxlayacaqmı? Köbud oyun. Bəli. Sarı vərəqə veriləcək. Böyük ihtimal yoxsa? Yox. Sarı vərəqə vermədi. Bu dəfə hakim Rafət Əlizadə bağışladı. Ceyhunu. Topçuların kapitanını. Cərmə zərbəsini Elçin Heydarov vurur. Jasel'in yeganə qolu müəllifi. Heydarov! Yenə az qalsa fərqlənəcəkdi Heydarov. Qapıçı o epizodda sev etdi mi, yoxsa top mu qapıçıya dəydi? O qədər qüvvətli zərbə idi ki, biz özümüz belə anlaya bilmədik. Hər bir halda epizod artıq qolsuz başa çatmışdı. Bu arada Murtuzəli indi topladı, əla ötürmə vermişdi ona və Anar Şulgin də. Möhtəşəm sevlə yatda qalır. Murtuzəliyə. Ceho. Novruz. Samir Məmmədov indi meydana daxil olub. Samir Abdullayevin yerinə. On bir nömrəli oyunçu. Bu oyunçu da təhlükəli. Oyunçudur, təcrübəsi yenisə turnirlərdə var. Xüsusilə də Abdullayevlə tandemi əla tutur, amma hal-hazırda fərqli qərar qəbul edib topçular. Abdullayev ehtiyatdadır, Məhmədov isə meydanda. Məsləhət görürlərdi ki, bəlkə də hər ikisi eyni anda meydanda olsun, əla tandemləri var. Bir neçə turnirlərdə eyni komandada mübarizə aparırlar və bir-birinin oyununa. Yaxşı bələddilər, belə desək. Şabasov'un toplaydı. Yan xəttdən topu oyuna daxil edir Jasel Geym komandası. Abbasov. Anar Şulgin. Rüfət Əhədov. Şulgin. Novruzdan sonra da meydançanı tərk elədi. Küncdən zərbə. Rüfət Əhədov yoxla, yoxlasaydı uzaqdan, bəlkə də daha əlbəş nəticədə edə bilərdilər. Vasif Quliyev yan xəttdən topu oyuna daxil etdi. Alçın Abbasov pavon barcasında Aqildən də hündürə tullanmağı bacarmışdı. Sadəcə dəqiqlik çatmadı bu epizodda, indi Anar Şulgin topladı. Vasif Quliyev. Quliyev və ötürmə ünvansız alındı. Kamran topu oyuna daxil edəcək. Komandanın əsas qalkiperi. Murtuzəliyə. Murtuzəliyə. Üçün Abbasovuna mani olur. İstəyinən aylı oldu. Anar Şulgin topu oyuna daxil edəcək. Fuad Məmmədov. Türdük zonada. Riskəs yox idi. Heydarov hələ o zonaya doğru. Qaçırdı və epizod belə desək başa çatdı. İndi Elçin Abbasov topladı. Samir Məmmədov rəqibin ayağına zərbə endirmişdi və hakimin gözündən bu yayınmadı. Dərhal topu oyuna daxil etdilər. Jasel komandası indi Rüfət Əhədov topladı. Heydarov. Üçüncüdən zərbə. Elçin Abbasov. Heydarov. Heydarov və Vasif Quliyev. Topa toxundu, amma çərçivəyə
istiqamətini dəyişə bilmədi. Samir Məmmədov topladı. Ceyhun. Yəni solda Novruz istiqamətini ötürmə edilir. Amma onun ötürməsi qeyri dəyə qalındı. Murcəliyə çatmadı və out Şasev komandası. Şugin. Fuad Məmmədov. Abasov. 3-13 əhədəsində az qalsın topu itirəcəkdi. Heydarovini topladı. Abasova topu çatmadı. Samir Məmmədov topladı. Əhədovdan sıyrıla bildi, ötürmədə edə bildi. Ceyhun indi topladı. Murtuzəli və hakimin qərarı qapçı Anarşulgin topuna daxil edəcəkdi İrakim. Heydarov. Fuad Məmmədov. Heydarov. Samir Məmmədov topladı. Üzəlini əla gördü. İndi Məmmədov. Murtuzəli. Murtuzəli və əla kəsdi. Rəqibin zərbəsini Fuad Məmmədov təcrübəsi sayəsində. Və burada faul qərarı verir hakim Rafət Əlizadə. Şərmə zərbəsini görək kimi yerinə gələcək. Topun arxasına Murtuzəli var. Standart vəziyyətdən bir dəfə artıq fərqlənə biliblər. Topçular komandası, o da Samir Abdullayev cərmə zərbəsindən dəqiq oynamışdı. O da Murtuzəlinin zərbəsi isə canlı səhddə dəymiş oldu. Kamran. Samir Məmmədov. Topumuş var, amma Anar Şulgin topu meydanda əzimkarlığı sayəsində saxlaya bildi. Rəqibə künc zərbəsi vermədi. Rüfət Əhədov. Vasif Quliyev. Kobudoyn. Kobudoyn verir və kim tam işarəsi verir? Aqil. Vasif Quliyev. Fədə Həlov. Yəndən Vasif. Ötürmə az qalsın keçəcəkdi. Fuad Məmmədov istiqamətində. Hakim indi tam işarəsi verir. Ceyhun. Sağ cinahda Murtuzəli. Ceyhun. Aqil. Fuad Məmmədovun presingi var. Kamran, riskə getmir və top meydandan çıxarır. Vasif Quliyev yan xətdən topu oynayır. Heydarov. Məmmədov. Məmmədov. Məmmədov və topçular zərbənin qarşısını kesə bildilər. Elçin Heydarov topladı. Vasif Quliyev, yenə müdafiədə yaxşı oynayırlar. Topçular komandası. Fədə Hədov. Heydarov. Hədov. Topun istiqamətini çərçivə yönəldə bilmədi. Out topçular komandasının. İçinə basıb. Heydarov. Məmmədov top meydanda saxlayır. Heydarova top çatmadı. İlk hissə belə başa çatır. Jazel 1, topçular 2. İkinci hissədə yenidən görüşən edir. İkinci hissədə yenidən sizi salamlayırıq. İlk hissənin nəticəsi Jazel 1, topçular 2. Baxaq, bu tur aktivinə hansı komanda 3 xalı əlavə edəcək? Kamran. Türməkdə səhvə yol verir. Elçin Heydarov yan xətin topu oynaxil edəcək. İkisədə möhtəşəm qolu var idi Heydarovun. Abasov hələ də topladı. Vasif Quliyev və Kamran.
Yenə kritik save edə bildi Kamran. Üçüncü zərbə. İkisi de golü var. Midarov. Fədəhədov. Midarov. Ünvana çatmadı ama. Kamran indi topladı. Nuruz. Yeniden Nuruz. Live. Ve Məmmədov meydana daxil olur. İkincisi de her ikisi. Meydandadır. Həm Samir Məmmədov, həm də Abdullayev. Güzəliyib. Və Samir Məmmədov haqqda da biraz məlumat verək. Bu oyuncu da təcrübəli oyunculardandır. Amma yay sezonu demək olar ki, zədədən əziyyət çəkib bir xeyli müddət. Bəlkə performansı görək hansı yerdədir. Oyun qarşıdakı dəqiqələr göstərəcək. Üçüncü zərbə Abdullayev komandasına üçüncü zərbəsini qazandırmışdı. Ağil. Kim oyunu saxlayır? Aha, 6-cı faul olduğuna görə hakim 10 metrəlik cərimə zərbəsini verir. Topun arxasında ilk hissədə komandasının ümumiyyətlə indiki dəqiqəyə qədər yeganə qolu müəllif olan Elçin Heydarov var. Baxaq Elçin Heydarov yoxsa Kamran? Elçin Heydarov və qurtardı. Kamran penaltisini qurtardı. Bravo. Dərhal da topu Murtuzəli istiqamətində atır. Murtuzəli indi topladı. Cərimə zərbəsini yenə itirəcək topçular komandası. Birbaşa qapı istiqamətini uzanamırsa da gol! Novruzun zərbəsi. Burada Anarşulgin və qapı tirindən qayıtsa da top Murtuzəlinin qarşısına qayıtdı. O da öz növbəsində. Qol şansını qaçırmadı. Beləliklə, topçular 3, Jazel 1. Murtuzəli özünün ikinci komandasının üçüncü qoluna imza atdı. Burada Kamran hava mübarizəsində əl oynayır. Yenidən Murtuzəli. Live top istəyirdi. Vaxtında ötürmə etmək lazımdır. Pressing tətbiq edirlər. Ondan aldılar topu. İndi Fuad Məmmədov çarpaz bir ötürmə Rüfədə Hədov istiqamətində amma. O da zərbə indirə bilmədi. İndi Abdullayev topladı. Heydarov topu qarşılayır. Heydarov zərbə indirmişdi burada. Rəqib oyuncusundan. Top qirtər qayıtdı Abdullayev. İtirazlar var hakimə, amma hakimin qərarı dəyişmədi. Heydarov. Fuad Məmmədov. İləgər bir zərbə indirmək istədi Fuad Məmmədov, amma nəticəsiz qaldı. İndi Murtuzəli topladı. Murtuzəliyə qarşısında Elçin Abbasov var. Yan xəttdən Jazel komandası topunu götürür.
Samir Məmmədov. Komanda başını ötürdü. İndi Abdullayev topladı. Yan xəttdən topçular komandası top oynadı. 1-2 Aqil. Mövlana çatmadı. Elçin Abbasov topladı. Rüfədə Hədov. Və Anar Şulgin topu oyuna daxil edəcək. Heydarov. Out. Jazel komandası. Daha bir out. Fuad Məmmədov topladı. Onun zərbəsi uğursuz alınır. Dərhal irəli Murtuzəli istiqamətini ötürür Kamran və topa çatmaq mümkün olmadan Naşılgin topu oyuna daxil edir. Elçin Abbasov. Heydarov. Heydarov və Kamran. Kamran çox qüvvətli. Raketin qarşısını aldı belə demək olar. Nəinki zərbənin. Ötürmədə səhvə yol verirlər. Elçin Abbasov ötürməsi. Heydarov, Heydarov. Hamını uzatdı yerə Heydarov amma. Sadəcə topu yavaşca qapının içinə atmaq qalmışdı burada. Heydarov bunu edə bilmədi. Ən çətin olanı etdi. Kamran topu oyuna daxil edir. Murtuzəli. Fədə Hədov topu komandası üçün qazanır. Heydarov. Hədov. İndən Heydarov. Heydarov və Aqildən top meydana çıxan tərk edir. Out. İçin Abbasov. Pressing tətbiq edir, topu qazana bildilər. İndi Murtuzəli qarşısında Fuad Məmmədov var. Murtuzəli, Murtuzəli də topladı. Murtuzəli sıyrılmağa çalışır. Açıq-aşkar, açıq-aşkar. Foul. Fətəlizadə. Oyunu saxladı. Cərimə zərbəsi təyin edir. Və 6-cı foul olduğuna görə penalti. Bəli. 10 metrəlik cərimə zərbəsi. Ufaq zərbəni kim yerinə yetirəcək? Novruz. Novruz zərbəni yerinə yetirəcək. Novruz yoxsa Anar Şulgin? Novruz və Anar Şulgin. 9-10-dan topu çıxartdı. Heydarov. Out. Jazel komandası. Hesabı sizə xatırladım. Jazel 1, topçular 3. Hələ ki hesab belədir. Əhədov. Anar Şulgin. Elçin Abbasov. Abbasov. Abbasovdan! Möhtəşəm bir qol Abbasovdan, möhtəşəm bir qol. Qapı dirəyinin ikisini birdən nişan aldı Abbasov. İnanılmaz bir baxımlı qol. Bütün yükü o epizodda öz üzərinə götürdü Elçin Abbasov. Həm rəqiblə qarşı-qarşıya çıxdı, həm komandasına qolu, mükəmməl qolu qazandıra bildi. Beləliklə, Jazel 2, topçular 3, hələ ki hesab belədir. Fərqi minimuma indirə bildi Jazel, daha bir faul. Dəfə Fuad Məmmədov idi, köpüdə oynayan oyuncu. Samir Məmmədov, Samir Abdullayev. Vasikuliyev riskə getmir topu meydana çıxarır, küncdən zərbə. Aqil, atırmadı dəfə topu ayağına və Anar Şulgin topu oyuna daxil edəcək. Abbasov. Abbasov. Fuad Məmmədov, Elçin Abbasov. Rüfət Əhədova da düşünə bilərdi.
Elçin Abbasov ama özü zərb indirmek istedi. Hesab değişmez olarak kalır. Novruz. Abdullayev. Məhmədova top çatmadı ve out. Jazel komandası. Abbasov. Samir Məhmədov. Samir Abdullayev. Abdullayev ve İlqar Əkbərova da top toxunmuşdu. Anar Şulgin az qalasın topu qapısında görəcəkdi. Murtuza Əliyev qapı dirəyi. Bu meydanda qalır. Heydarov dərhal topu Rüfət Əhədov istiqamətinə ötürür. Rüfət Əhədov Elçin Abbasov. Onu devam etmək olar. Əhədov top istəyir. Əhədov. Heydarov. Heydarov və yan xəttdən topu oyuna daxil edir. Jazel komandası. Top oyuna düzgün daxil edilmədiyinə görə out. Topçular komandasını keçir. Novruz. Türmək ünvansız alınır və out. İlqar Əkbərov. Türməsi 1 dəqiqə alınır. Ama her bir halda top Jazel komandasında kalabildi. Məmmədov topladı. Abbasov. Murtuz Əliyev. Gəl də, Mosu, gəl də, dayı. Daha bir alt Jazel komandasının. Heydarov topladı. Heydarov ötürmə və gol! Rüfət Əhədov. Rüfət Əhədov. Oyunu yeniden beraberleştirir. Burada Heydarov'un da mükemmel zərbə qarşıq ötürməsini qeyd etmək olar. Qüvvətli bir ötürməklə Əhədov sadəcə bir toxunuşa vadar etdi ki, o da öz ötəsində, öz növbəsində bu toxunuşu etdi və hesab beraberleşir. Bax, indi daha maraqlı olacaq. İkincidən zərbə. Topçular belki de bunu gözləmirdi. İkinci hissedə iki top birden bıraktılar. Əhədov topladı. Karşısında Ceyhun var. Samir Məmmədov. Yan xəttdən topçular top oyuna daxil edir. Novruz. Ceyhun. Abdullayev. Məmmədov. Fəal verir. İndi yenidən top topçularda qalır. Samir Məmmədov və top qapıdan alıb keçdi. Şulgin topu oyuna daxil edir. Ceyhun. Ayağa zərbə idi. Və sərbəst zərbə təyin edir hakim. Novruz. Agil. Top kalandan qal kiperinə qədər qayıdır. Ötürmə qeyri dəyə qalındı. Yan xəttdən Jazel komandası topu oyuna qalır. Ceyhun. Abbasovdan da sıyrıldı. Topçular yalnız indi topu kazana bilirlər və kazanan kimi itirəcək edilər. Səhv etmirəmsə, yox. Abbasov topu auto en azından komandasını kazandıra bildi. Yerdə qalan oyunçu var elə Novruz. Yerdə qalıb 3 nömrəli oyunçu topçular niyyətində. Abbasovla az öncəki epizodda top qaçmışlar. Heydarov, Fuad Məmmədov ötürmə və Allah bir ötürmə idi Abbasova ama top tora daxil olmadı. Novruz. Hakimin qərarı faul. Elçin Abbasov çöpür oynanmışdı. Abdullayev, Kamran. Fuad Məmmədov.
Ceyhun, Samir Məmmədov top-topçular komandasına keçib. Novruz, Abdullayev, Ceyhun, Abdullayev, Fuad Məmmədov top meydana çıxardı. Out topçular. Elçin Abbasov. Daha bir cərmə zərbəsi. Bir başa aşırma zərmə indirmişdi Elçin Abbasov. Amma Kamran üçün bu qədər təhlükə törətmədi. Samir Məmmədov indi topladı. Abdullayev. Abbasovdan top meydana çıxan tərk edir və out. Ceyhun. Agil. Samir Abdullayev. Ceyhun. Əl oyun. Əl oyunu işarə edir hakim. Heydarov. Agil topu komandasına kazandırır. Anaşulgin topladı. Vasif Quliyev. Elçin Abbasov başla zərbəsi burada. Yaxşı alınmadı. Abdullayev. Agil. Elçin Abbasov. Heydarov. Heydarov, Fuad Məmmədov və top qapının üstündən keçir. Az qalsın, möhtəşəm comeback-ə imza atacaqdı Fuad Məmmədov komandası adına, amma bu baş tutmadı. Daha bir out. Topçular komandası yan xəttin topuna daxil edəcək. Şugin, Fuad Məmmədov, Abbasov, yan xəttin topu oyuna daxil edəcək Jazel komandası. Heydarov, Vasif Quliyev, Kamran topu toxundu, küncdən zərbə. Üçün Abbasov. O son toxunan soydu, ama zərbəsi qapıdan aralı keçdi. Heydarov. Heydarov. Agil var qarşısında. Out. Jazel komandasının. Böyle hesabda bərabərlik devam edir. Jazel 3. Topçular 3. Oyunun bir xeyli hissəsini topçular hesab önündə tamamlamışlar, ama hal-hazırda hesab bərabərdir. Demək olar ki, geri dönüş etməyə bacarıb Jazel. Zıx sesilə Dünya Yıldız'ın oyununa çox bənziyir. Onun böyük bir hissəsini Dünya Yıldız komandası hesabda öndə, hətta iki top fərqlə öndə olduğu anlar olmuşdu, amma sonda qələbəyə sevinən tərəf məsələ zıx sesi oldu. Maraqlıdır ki, bu oyunda hansı nəticə qeyd alınacaq? Eyni sürprizi Jazel edə biləcək. Fuad Məmmədov topladı. Rüfət Əhədov, Vasif Quliyev. Quliyev hələ də topladı. Əhədov. 9-luğa vurmaq istəyirdi, amma alınmadı. Kamran topu oyuna daxil edir. Abbasov başla toxundu. Meydanda qalır. Heydarov. Məmmədov. Ceyhun topu komandasına qazandırır. İndi Abdullayev topladı. Agil. Abdullayev.
Kamran. Heydarov. Live topu komandasına kazandırdı. Ve şimdi burada Heydarov'un pressingi var. Yan xəttdən topçular topu daxil etdi. Daha bir out. Samir Məmmədov. Yerdə qalır və faul. Standart vəziyyətdən istifadə edəcək topçular. Layev yenə standart vəziyyətdən əla zərbə indirir. Bu dəfə Anarşıl gün ayıqsa ayıqda avrandı. Abdullayev. Samir Məmmədov. Uzaqlaşdırdılar müdafiə xətti. Kamran topu oyuna daxil edəcək. Ceyhun. Agil. Kamran. Novruz. Elçin Abbasov qaydalar çərçivəsində deyir hakim. Elçin Abbasov topladı. Heydarov. Yenər Heydarov. Fuad Məmmədov və top qapısına. Kamran topuna daxil edəcək. Kamran qalxıb verib. Novruz. Abdullayev. Samir Məmmədov. Şulgin topu uzaqlaşdırır. Heydarova ideal ötürmə satır. 2-yə 1 yaxaladılar. Heydarov topladı. Heydarov Fuad Məmmədov. Hesab 4-3 olur. Bacardılar. Jazel komandası comeback'i bacardı. Komanda gerilərdən gəlib önə keçə bildilər. Jazel 4, topçuları 3. Heydarov o epizodda paxıllıq etmədi. Bəlkə də bugünün komandasında ən yaxşı oyuncusu demək olar Elçin Heydarovdur. Bir gol və bir asisti var. Onun qəhrəmanı demək olar. Rüfədə Hədovini topladı. Toxunuş var Samir Məmmədovdan və yan xəttdən topu oyuna daxil edəcək. Jazel komandası. İzləyicilər, az öncəki epizod qol olaraq dəyərləndirməyib, top toru yandan silkələyib deyildi. Hakimlər yenidən epizoda baxdılar və ləğv edildi. Oyunda hələ ki tarazlıq davam edir və oyunun başa çatmasına təqribən 2-3 dəqiqə qalıb. Kamran topladı. Samir Abdullayev. Abbasov topu uzaqlaşdıra bildi. Vasif Quliyev. Meydana çatmadı. Ama top meydanda qalır. Agil. Məmmədov. Son dəqiqə oyun alınır. Kamran. Yüzəli. Fuad Məmmədov.
Sıxı getmədi, topu meydandan çıxarır. Kamran topu dərhal irəli atır. Anar Şılgin indi topladı. İlqar Əkbərov, komandan kapitanı. İçin Abbasov. Lakin daha müşarəsi verir. Uğurlayev. Uğurlayev ara ötürməsi əla alındı. Qapısında keçdi Novruz. Ama müdafiəçilər artıq o epizoda çıxartdılar. Samir Məmmədov topladı. Məmmədov! Məmmədov! Komandasına mükəmməl qolu nəsib etdi. Beləliklə maç başa çatır. Yanımızda Jazel komandasının kapitanı olan İlqar Əkbərovdur. İlqar bəy, təbrik edirik. Tərəflər hərəyə bir xalla ayrılabildi. Siz belə desək, möhtəşəm bir geri dönüş etmişsiniz. Hətta 4-3 hesabı ilə önə belə keçmişdi. Son dəqiqələrdə buraxılan qol olmasaydı, qalib də ayrıla bilərdiniz. Oyunda əslində qırılma anları sizdə demək olar ki, yox idi. Onsuz da ilk hissəni topçular üstün tamamlaya bilmişdi. Sadəcə siz yüksəliş edə bildiniz. Yəni qırılma anı olmadı. Sadəcə nə baş verdi ki, son saniyələrə qədər gücünüz mü çatmadı hesabı qorumağa, yoxsa necə? Əvvəla çox sağ olun müsahibə üçün. Birinci saniyə bildirdiyiniz kimi aslında biz uzurduq, zayıf oynuyorduk. Yani bundan sonra geri dönüş elədi, düzdür. Axırıncı saniyələrə qədər də 1-0 öndə girmişdik. Bilinmədi, bir saniyəli konsentrasiya pozuldu. Biraz hakimlikdən də düzdür bizə. Uşaqlar son saniyədə narahatçılıq oldu. İndi olan şeydir, oyunlarda olur. Ancaq əsas günah özümüzdədir ki, yəni axırıncı saniyələrə qədər o epizodu buraxmamalıydıq. Təbrik edirəm hər iki komandanın bir xal münasibəti ilə. Qabaqdakı onlara baxacaq inşallah. Bir daha təbrik edirik, uğurlarınız bol olsun. Sağ olun. Sağ olun. Təbrik edirik Seyhun bəy, doğrudan da çox maraqlı oyun getdi. Hesabda da bərabər güclü olmağımız əks olunur. Oyunda bəzi qırılma momentləri də az olmadı. Xüsusən də ilk hissənin böyük hissəsini demək olar ki, üstün başa vursa da, ikinci hissədə tam əksi görünürdü. Oyun haqqında fikirlərinizi bilmək istəyirəm. Oyun birinci hissə yaxşı oynadıq, sıxmışdıq Əyyub komandanı. İkinci hissədə biraz uşaqlar yorğunçuluq oldu, geriyə düşdük. Amma axıra qədər oynadıq, PSG-yə nail olduq. Maraqlı oyundu, rəqib komandada yaxşı komandaydı. Axıra qədər oynadılar, onlara təbrik edirəm. Bir daha təbrik edirik, uğurlarınız bol olsun. İlqar bəy.